Günlərim keçəcək. Deməli, video, səs və arx məsələləri. İndi burada burayı sırayla yazacağım mən və burada düsturlarını yazacağım ki, dəftərə bu şəkildə ardıcıllıqla yazarsınız. Hansını, necə deyirlər, düstura hansıdır? Burada yuxarıda. Birinci videonun həcminin tapılması. Bir qısa yazım. İkinci, izah edəcəm, səsin həcminin tapılması. Üçüncü də dəftər götürün, yenə qeyd edin. Sürətin tapılması. Və axırda da dördüncü arxın məsələləri. Yazdınız bunları. Yəni qarşısından boş yer saxlayın ki, qeyd edəndə düsturlara yazmaya yer olsun. Keçək. Deməli, başladıq videoya. Deməli, bu video əsasən deyim nədir? Siz elə bilirsiniz ki, orada nəsə hərəkət edir də, ya insandır, ya hər hansı bir varlıqda hərəkət edir. Amma hərəkət eləmir. Çoxlu sayda şəkillərdən ibarətdir. Bu şəkillərdə biz kadr deyirik. Məsələn, bir vaxtlar var idi belə ard-arda şəkillər çəkərdilər qələmlə. O vərəqləri sürətli formada açanda bir-birinin ardınca fırladanda o sanki oradakı insan hərəkət eləyir. Bu həyatda vərəqin üzərində, dəftərin kənarında çəkib onu ım, əllə sıyıranda görmüsünüz elə bir şeylər. Bəli. Hə. Deməli videoda eynən elədir. Yəni onu təsəvvürünüzə gətirin. Bir dənə şəkildir. Yəni bir dənə videonun üstünə yəni nə qədər onlarla yüzlərlə şəkillər var. Onlar kadrlardır, tez-tez fırlanır. Məsəl üçün 1 saniyədə 60 dənəsi. Yox, 1 saniyədə, 1 dəqiqədə 60 dənəsi gedir tutalım. Hər saniyəyə birindisə, hər saniyə biri az düşər, o video gec-gec gedir. Məsəl üçün deyək 70 dənəsi, 80 dənəsi fırlanır 1 dəqiqə ərzində və həmin video yaranır. Yəni, qeyd götürək ki, video bir şəkil yox, çoxlu şəkillərdən yəni, yaranmadır. Və buna da kadr deyilir. Yəni, kadrlar deyilir bunlara. Daha sonra, məsələn, biz qrafik informasiya keçdik. Baxın, şəklin tərəflərini bir-birinə vurduq. A-nı B-yə vurduq, düzdürmü? Sonra da nəyə vurduq, Zəhra? İ-yə. Bəli, A vurduq, B vurduq İ-yə. İ bitər. Bu düsturu burada da istifadə edəcək, amma əlavələr atacaq. Çünki axı burada çoxlu şəkildir. Bir şəkil deyil, bir neçə şəkildir. Buna görə düstur yaradıram və bu kadrada kadr bölünmüş saniyədən istifadə edirik. Kadr bölünsün saniyə. Bu burada qalsın. Yəni 1 saniyədə olan kadrların sayı. Yazın bunu, köçürtmək istəyirsin. Deməli necə olacaq? A-nı düstur kimi vuracam B-yə. Onu vuracam İ bitə, necə bitdisə bu şəkil. Və vuracam kadrların sayını. 1 saniyədə axıb gedən kadrların sayını. Vura, kadr bunu özü verəcək. Bölünsün saniyə.
Və vurulsun. Əlavə olaraq saniyədə verəcəksiniz, saniyədə vuracaqsınız. Bu da bərabər olacaq həcmə. İndi məsələlərdə daha yaxşı aydın başa düşəcəksiniz. Və bərabər olacaq həcmə. Və əlavə deyim ki, burada indi məsələlərə baxaq. Məsələlər üzrə, yəni dərs özü azdır. Bundan ibarətdir. Yəni şəklin həcminin tapılmağını bilirik. Əlavə olaraq kadr bölümü saniyə gəlir və saniyə gəlir. O da bərabər olur ümumi həcmə. Bu da videonun həcminin tapılması. Yəni çox sadə bir dərsdir. Birincini mən izah edirəm, ikincini siz izah edəcəksiniz. Deməli, adi rejimdə ekran verib, yəni şəkli verib. Nədir bu? 2 üstü 10. Vurulsun. 2 üstü 8. 8 kadrı ilə 2 üstü 3 kimi yazacağım. 16 saniyəni 2 üstü 4 yazacağım. Saniyədir. Və burada nə verib mənə? 64 rəng çaları. 64 rəng çalarında Leyla neçə bitə vuracam? 2 üstü 6. Yəni 6 bitə vurmuş olacam. 2 üstü 6-ya yox, 6 bitə vurmuş olacam. Və məndən megabaytla istəyir. Düsturumuz necə oldu? A vurulsun B, vurulsun I bit. Vurulsun kadr bölünmüş saniyə və vurulsun saniyə. Burada 2 üstü A'nı yazıram 2 üstü 10, B'ni yazıram 2 üstü 8. I bitim hardadır? 6 düsturda. Vururam 6-ya. Daha sonra nə? Kadr bölünmüş saniyə burada neçədir? 8. Bunu da 2 üstü 3 kimi yazıram. Daha sonra nə edir? Saniyəm burada nədir? 2 üstü 4, yəni 16, 2 üstü 4 şəklində yazıram. Megabayta, bitdən megabayta keçəndə Zəhra nəyə vururdun? 223'e bölündür. Bəli, 2 üstü 23-ə böləcək. Aydındır bura kimi hamıya? Aynen. Bəli, yuxarıda ümumilikdə 2 üstü 25 eləyir. İxtisar gedəndə bunlar hamısı 21. Burada 2 üstü neçə qalır? 24. 2 üstü, yəni 4. Dəqiq. Belə aydın şəkildə 6 vurulsun. Burada yazın qarışdırmayasınız. 25 bölsün 2 üstü 23. İxtisar gedir, yəni 2 üstü 2 qalır. 2 qalır burada. Bu da deyir 6 vurulsun 2 üstü 2, yəni 24. Bu şəkildə. Megabaytla da cavabı da tapdıq. Çətindir. Hayır. Hər yerinə yəni başa düşüldü tam olaraq. Aynen. Hı. Onda indi bunu hesablayaq. İkincini. İndi rəng çalarını istəyir. Düsturda yazmışam orada. İndi bərabər də həcmi yazım. Yavaş-yavaş başlayıram yazmağa. Həcmi mənə 6 verir. Həcmli. Amma
Mən biti tapmalıyam. Məndən i-ni istəyir, rəng çaları istəyir. Rəng çalarının düsturu nə idi? N bərabərdir 2 üstə i. Yəni burada i-ni tapıb gətirib bu düsturda yerinə qoymalıyam. Buna görə bunu da i bitlə olduğuna görə 6 megabaytı bitə çevirəcəm. 6 vırılsın 2 üstə 23-ə. Bu şəkildə saxladım. A-nı verir, B tərəfində verir. Bu 2 üstə 9 eləyir. Uşaqlar, bu da 3 vurulsun 2 üstə 7, 128 deməkdir. 3 vurulsun 128, 384 eləyir. Yəni onu da 3 vurulsun 2 üstə 7 şəklində yaza bilirəm. 8 kadr deyirsə, bunu da 2 üstə 3 şəklində yazıram. Və 16 saniyəndə 2 üstə 4 şəklində yazıram. Rəng çalanı soruşur. Məndə nə var burada? A-nı verib 2 üstə 9 vurulsun. 3 vurulsun 2 üstə 7. Vurulsun i bit yoxdur. Sual. Onu tapıram çünki. Vurulsun 2 üstü 3'ə kadr sayına və axırda da saniyə 2 üstü 4'ə. Bərabərdir. 6 vurulsun 2 üstü 23'ə. İ'ni tapanda necə olacaq? I bərabərdir. Yəni i bit bərabərdir. 6 vurulsun 2 üstü 23. Bölünsün bunlara bu şəkildə gedəcək. Bu da 2 üstü 23. Vuraq 3. Bu şəkildə qaldı. Və cavab da neçə eləyir? Kim neçə tapıb? 2, o da 202, 4. 2. Bəli, bu da aparıb yerinə düsturda qoyanda n bərabərdir 2 üstü 2 idi. Tapan var idi uşaqlar, yoxsa? Ben tapmış. Hı -hı. Üçüncüyə baxaq. Köçürmək istəyən köçürsün. On. Hı -hı. Cavab gəldiysə başlayayım izah eləməyə. Bunu 2 üstü 10 yazıram. Bunu 2 üstü 8 yazıram. Yenə 2 üstü 4. Rəng çalarına malikdirsə 6 bit götürəcəm. 30 megabaytla həcmə malikdirsə, videonun 1 saniyə ərzində dəyişən kadr sayını tapır. Burada nə edirəm? 2 üstü 10 vurulsun. 2 üstü 8 vurulsun. 2 üstü 4 vurulsun 6'ya. Məndə nə yoxdur? Kadr sayı. Kadr sayı x kadr yazacağım. Dönülsün saniyə. Bərabərdir. 30 vurulsun. Bunu nəyə çevirirəm? İşte. 2 üstü 23'e vuracağım. Oldu bit. Yəni 30 vurulsun 2 üstü 23 bölünsün 6 vurulsun 2 üstü 22. Sağ gedəndə nə qalır? Burada 2, 1 qalır. Bundan da bu ikisi gedir. Burada 5 qalır. Yəni bu 2 üstü 1 qalır uşaqlar. Bu dedi 5 vurulsun 2 kadr bölünmüş saniyə alınır. Yəni 10 kadr bölünsün saniyə. Sual var. Keçək dərsimizin ikinci hissəsinə. Deməli, bu düsturu da buradan kəsə yaparaq qaraya qaldıraq. Tam bir şəkildə qalxmır.
Bu videonun həcminin tapılması. Videonun qarşısından bunu dəftərdə yazın. Yazdı hər kəs. Bəli. Gecə indi səsin həcminin tapılmasını. Deməli, uşaqlar, səs müəyyən bir tezliklə ölçülür. Buna diskretləşdirmə tezliyi deyilir. Bu da kilohertzlərlə, yəni ölçü vahidi kilohertzdir. Yəni, diskretləşdirmə tezliyi. Kilohertzlə ölçülür. Kilohertz. Məsələn, bizə burada bir dənə qaydanı bilək ki, əsasən. Sənə versələr ki, 33 kilohertz məsələn. Sən bunu kilonu çevirməlisən hersə. Onda bu olacaq bu şəkildə. Minə vuracaqsan. Hersə edəcək. Məsələlərdə minə vurub hersə çevirəcəksən. Ki, kilo min deyil, minə vuracaqsan ədədi çevirəcəksən bu şəkildə. Məsələn, versə 5,5 kilohertz. Zəhra neçə eləyəcək? 5500. Bəli, 5500 hertz. Qayda olaraq bunu yazaq. Hı -hı. Məsələn, desə ki, məsələn yox, elə məsələlərdə diskretləşdirmə tezliyin desə ki, 16 bitdir. Onda sən hersi vuracaqsan 16 bitə. Məsələn, desə ki, 33 kilo hertzdir. Sən bunu və ötürülmə tezliyi, diskretləşdirmədə ötürülmə tezliyi 16 bitdirsə, vuracaqsan 16 bitə. Bunu necə vuracam? Çevirəcəm, yazacam. 33 mini vuracam 16 bitə. Bu şəkildə. Sual var? Bu da çox sadədir. Yəni, məsələlərdə hər bir şey sizə verəcəklər. Yəni, qorxmayın ki, ay çətindir, hersdir, bu nədir? Heç nədən qorxmayın. Burada belədir. Yəni, hersi verəcək, hersi bilmirəm nə qədərdir. Məsələ də verəcək. Hersindən yazacağım. Kilo hers versə, hersə çevirəcəksən. Daha sonra biti sənə verəcək. Bit. Bunu bunun altına yazım. Bir də sənə verəcək saniyə. Bunlar da hamısı bərabər olacaq həcmə. Düsturu yazın. Düstur bax bu altdakıdır. Bax bu düsturdur. Yazıq bura kimi. Bəli. Bəzən olacaq ki, kanal anlayışı olacaq. Yəni, əlavə vərəqətdən. Kanal anlayışı olanda
Nə deyirsə, neçə kanal deyirsə, həmin kanalı da bura əlavə edəcəksiniz. Ki, düz bir-birinə hər şey vura-vura gedirsiniz burada. Hər hansı birin verməsə, onu X qəbul edib ki, tənlikdən onu çıxardırsınız. Yəni çətin deyil. Eynən mətnin informasiyanın tapılmasında necə idi? Burada da elədir. O məntiqlə gedin. Burada da yenə hersi kanal desə, yəni desək ki, 5 kanaldır, 2 kanaldır. Vuracam bitə, onu da vuracam saniyə. Sonra neçə kanaldaysa onu da vuracam kanala. O da bərabər olacaq yine həcmə. Bunu da yazam. Yazıldı. Bəli. Baxın, bəzən olur ki, burada bu bitlə hers var bu düsturda və yaxud da bu aşağıdakindən bit və hers. Fikir verirsiniz buna. Bunu vermir. Sözlə ifadə edir. Deyir ki, məsələn, yüksək keyfiyyətli səs faylı. Birinciyə yazaq. Bunu yazım. Yüksək keyfiyyətli səs faylı. Onda bax, sizə belə bir rəqəmdir. Yəni bu ücə əzbərlənməlidir. Bunun yəni əzbərlənməkdən başqa çarə yoxdur. 44 kilohertz vurulsun yüksək keyfiyyətlə 16 bitə. Bunu da hertzə çevirəndə eləyir 44.000 hertz vurulsun 16 bit. Bu şəkildə məsələdə istifadə edəcəm. Bax, bu birinci. Yüksək keyfiyyətli deyəndə buna vuracam. Bir dənə bunu götürəcəm, vuracam. Yaxşı mı? Sizə məsələn belə verəcəksiniz, buna çevirib gətirib qoyasınız bura. Bunu çevirəcəksiniz, gətirib qoyacaqsınız bura. Başlayasınız vurmağa. İkinci isə deyəcək aşağı keyfiyyətli. Yəni aşağı keyfiyyətli deyəndə normaldır da. Yəni nələrsə orada hansı rəqəm aşağı olmalıdır. Aşağı keyfiyyətli səs faylı. Bu zaman isə 5,5 kilohertz verir sizə. Vurulsun 8 bit. Bu da bizim aşağı keyfiyyətli. Bunu da hertzə çevirəndə 5500 hertz vurulsun 8 bit. Bu şəkildə. Mütləq şəkildə yazın və yadda saxlayın. Bunu da verdi. Bunu bu şəkildə verəcək sizə. Buna çevirəcəksiniz. Götürüb aparıb qoyacaqsınız disturun yerinə. Yüksək desə buna vuracam, aşağı desə buna. Sual var? Hamı yazdı qızlar. Keçim ona görə məsələləri. Bəli. Deməli, birinciyi mən eləyirəm. Yenə digərlərini siz eləyirsiniz. Bax, burada yüksək keyfiyyətli yazıb. Yüksək keyfiyyətli ayrı fərq. Amma özdə burada verib cavabı. Yəni, narahat olmayın ki, ay cavab yox. Yəni,
Yazıbsa da mötərizədə verir. Deməli, neynirdi? Həcmini hesablayırdı. 32 saniyədir. Əvvəl bunu yazıram. 44 neçə eləyirdi? 44 min kilohertzə çevirirdi. Vurulsun 16 bitə. Vurulsun 32 saniyəyə. Həcmini hesablayanda da bunları bir-birinə vuracaq. Və əsasən də gəlin kilobaytla hesablayaq. Böləndə kilobayta 213-ə. Bu da təxmini qiymət olaraq 2750 eləyir. Yəni burada 2/5 eləyir, ixtisar gedir, 2/4 eləyir, ixtisar gedir. Aşağıda da 4 qalır. Yəni 16 ilə bu ixtisar gedir. Bu cavabı alırıq. Kilobayt. Çətindir. Bana zəhmət olmasa bir daha izah edə bilərsiniz? Yaxşı. Bax. Pozuram bunu. Düsturu da yazacağım bir dəqiqə. Bax, mənə nə ver? Düsturum necə idi? Deyir düsturu. Leyla, nə yazmısan ora? Leyla idi, deyin. Hertz vurulsun bit. Vurulsun nə idi? Saniyə. Düsturum belə deyildi. Bərabərdə həcmə. Bəli. Hə. Burada mənə hertz hardadır? Burada. Mən dedim hertzlə tapın da. Bu kilohertzdə. Hertzə çevirəndə nə qədər eləyir? 44 min. Hə, 44 mini yazdım. 44 min. Bu şəkildə yazdım. 16 bitimi də verib özü. 16 bit. Düzdürmü? Bəli. Bəli, bu nədir? 32 saniyə deyirsə, onu da vuracam saniyə. Vuracam 32-yə. Düzdürmü? Bu Bəli. bitlə olan cavabdır. Mən bunu istəyirəm kilobaytla ifadə edeyim. Elə birbaşa. Yaxşımı? Bəli, ona görə bölürük. Hə, bölürsən. Bitdən kilobayta keçəndə neçəyə bölürəm? 213-ə. Yəni bu neçədir? 2/5-dir. Bu da neçədir? 2/4. Bu ixtisar gedir. Bununla bunlar ixtisar gedir. 2/9 gedir. Burada neçə qalır aşağıda? Bəli. 2/4. O da eləyir 4400. 44 min bölünsün 16. 44 min də 16-ya böləndə indi siz 4-ə ixtisar aparın, nə bilim, yəni istəyirsiniz ixtisar apara. Cavab eləyir 2750. Aydındır müəllimə, çox sağ olun. Buyur, kilobayt. İndi bax cavab da var. Cavabla da test. D variantı. Məndən şəkildə cavab. İndi buna baxaq. 64 saniyəlik discretion. Yəni tamla cavab alına bilər. Narahat olmayın. D variantı. Aha, düz. İzah edirəm. Elə burada bunun üzərində yazacağım 2/6. 64 2/6 eləyir. Mənə bunu da verir. Bunu da nəyə vuracam? Minə vuracam. Eləyəcək 5500 hertz. Düzdürmü Leyla? Kilohertz həmişə hertzlə əvəz elə dərsin. Bəli, başlayanda dedim. O da 5500 hertz vurulsun 2/3-ə vurulsun 64 saniyə düsturla yerinə qoyanda. Düzdürmü? Məndən bax cavablar hansı kilobaytlandır. Ona görə bunu çevirirəm kilobayta 2/13-ə bölürəm. İxtisar gedir, aşağıda qalır 4. Yəni 2/4.
O da eləyir 5500-ü də 16-ya böləndə 343 tam onda %75 eləyir cavab. Hı. Mhm. Başa Mən düşdün? zəhmət olmasa bu PDF atarsın, sonra özümüz də yazarıq, işləyərik. Hə, atarım. Yazma salın atacağım. Sonra indi keçək, bundan iki dənə, elə bu sadə şəkildədir, iki dənədir. Hə, aşağıda ücret sürət məsələləri gəlir. Sürəti də izah edeyim sizə. Keçək sürətə. Bunlar hər məsələdə veriləcək, yüksək keyfiyyət və aşağı keyfiyyət yanında da. Ya elə veriləcək, ya ayrı-ayrı veriləcək. Elə vaxt olunacaq ki, ona görə deyirəm, əzbərləyin. Yüksək keyfiyyətli deyəndə 44 kHz-ə 16 bitə vuracaqsan. Aşağı keyfiyyətli 5,5 kHz 8 bitlə götürəcəksən. Yaxşımı? Al. Yəni bu əzbərləməyə yazdım buna. Belə baxmaq üçün yazmadım. Götürün, köçürdün əzbər. Zaten asan iki dənə rəqəmdir də. Asan da əzbərlənəcək bir şeydir. Keçək sürətə. Sürət biraz fizika ilə araya qədərdir. Deməli, məsələn, belə həyatdan götürəyəm birinci. Evdə iş görürsüz. Burada hamı qadın, qızdır. Belə deyil. Evdə iş görürsüz. Birdən deyirlər qonaq gəlir. Normalda bir saata gördüyünüz işi nə qədəyə görürsüz qonaq gəlir sözündən sonra? 5 dəqiqə, 10 dəqiqə. Hə. Deməli, sürətin azalanda sürətin artanda işin azalır. Düzdürmü? Həm də zamanın da az gedir da. Yəni bir var yarım saata gördüyün işi nə qədəyə görürsən? 5 dəqiqəyə. Və yaxud da bir saata gördüyün işi sürəti artırırsan yarım saata görürsən. Zaman azaldı mı? Bir düşünək onu. Bəli. Aha. Yəni sürət belə yazacağım. Sürəti artırıram. Bu zaman nə olur? Zaman azalır. Yəni də bir saata gördüyün işi sürətli sür, qaça-qaça. O yüzden qaçıram, bu yüzden qaçıram. Bütün işi nə qədəyə görürəm? Bir saata gördüyüm işi görürəm 30 dəqiqə. Zaman azaldı. Və necə deyirlər? Zaman artanda da görəcəyimiz iş məsələn çoxalır. Belə, bunu da belə ifadə eləyək. Zaman artanda zaman yazıram, artırdım, iş isə çoxalır. Görəcəyimiz iş. Bunu necə başa düşək? Məsələn, siz məktəbdə 6-7 saat oturanda nə qədər çox dərs oxuyursunuz, düzdürmü? Və yaxud da ki, hər hansı bir iş deyək, şirkət deyək. Orada bir var 8 saatlıq iş, bir də var ki 6 saatlıq iş. Hansında çox iş görərsiniz? 8. Hə, deməli onda zamanım artanda görəcəyim iş də artır. Bunu da bu şəkildə yadda saxlayın. Yəni bunun sürət zamanla tərsdir. Bu şəkildə. V burada sürət deməkdir. Bu şəkildə yazacağım. Tez zaman. S də həcmdir. Amma mən bunu fizikaya görə, yəni rahat olsun, həm burada, həm orada eyni düstur olsun deyə S-nin əvəzinə eləyirik. Uşaqlar, bu əslində kitablarda siz Q də görə bilərsiniz. Yəni Q görəndə çaşmayın ki, Q nədir? Yaxşımı? Bizim düsturlarımız var. Məsəl üçün sürətlə gələr. Sürət tapanda V bərabərdir S bölünsün T. Birinci düsturumuz. Daha sonra S'i tapanda nə edirdim? S bərabərdir V vurulsun T. Bilirdik də bunları hər halda. T'ni tapanda bəs Zəhra? S bölü. Bəli. T də tapanda S'i bölürük. S bölünsün V.
S bölünsün V. Yazın bunları. Yazır. Ha, bir də bunu qeyd edeyim. Bu qayda olaraq yadımda. Tənasüb bilirsiniz də nədir? Məsələn, Hemen hədlərin fasili aslında beraberdir. belə deyək, hə. Bu hansındadır? Düz aslılıqda. Düz olanda. Amma düz olanda belə vururduq çarpaz. Düzdürmü? Ədədləri. Məsəl üçün deyirdim ki, Ters olanda da karşı karşıya. tərs olanda da, bəli, onu yadınıza salaq. Tərs asılıqda da qarşı-qarşıya. Bunu bilin ki, sürət V zamandan tərsdir. Bu bir dənə yadda saxlayın. Yəni mən sürətim artanda zamanım azalır, zamanım artanda da zamanın artanda da sürətim azalır. Bu şəkildə deyilir. Bunu da deyəndən sonra keçək biz məsələlərə indi baxaq. 6-cıdan başlayaq. Deyir ki, 5 saniyə ərzində T bərabərdir 5. Həcmi verib mənə S. S-i verir 350 kilo. Kilobaytdır. Bunu elə bitə çevirim. 213 çevirim. Çünki burada bax kilobitdir. Kilobitə də çevirə bilərəm. 2 üstü də vura bilərəm. Rahat olsun deyə. Elə bitlə gedir uşaqlar. Yaxşısın. Bitlə gedək, sonra kilobitə çevirərəm. Məndən nə istəyir? V-ni. Düzdürmü? V bərabərdir sual. V yoxdur. V-nin düsturu nə idi? V bərabərdir S bölünsün T. Burada nə edirəm? 350 vurulsun 213 bölünsün 5'e. Bu da burada eləyir 70. Bərabərdir. 70 vurulsun 213. Bitdən də kilobitə keçəndə nəyə bölürdük? 200 210'a kilobitə çevirirəm. Kilobayta yox. Məndən cavabı var, kilobitlə istəyir. Burada da ixtisar gedir. Burada 3 qalır. Yəni 2 üstü 3, 8. 70'i də vuranda 8'ə neçə eləyir? 560. Kilobit. Başa düşdük. Bölünsün saniye. Sual var. Sual yoksa keçirik. Buna. Bunu siz eləyin. Burada nəyi tapırıq? Nə qədərə ötürər? Zamanı tapdıq burada. 3. 3 saniye. Bəli. Deməli, burada nəyi verib mənə? Sürəti verib, V-ni verib. Daha sonra nəyi verib? S-i verib, bitdir. S. T'ni soruşur. T bərabərdir sual. T bərabərdir S bölünsün V. Burada neyini? 3600'ü bölürəm 1200'e. İxtisar getdi. İkisi bit bölünsün saniyədə deyənəm. Mən necə deyirəm? Heç nəyə çevirmədi. O da eləyir 3 saniyə. Bu şəkildə. Keçək buna 8.
Burada. Neyse karıştı. Yoksa. Heh, bu neydi? Aha. Başlayacağım ben yavaş yavaş. Burada V bərabərdir. 20 şekilde yazdım bunu. Sonra S'i nə verib mənə? S bərabərdir. 200, 1250 kilobayt. T bərabərdir sual. T'ni tapdım. Əvvəl bu hissəsini həll edirik. Sonra keçib ikinci hissəsini həll edəcəm. Ümumilikdə gəlin elə burada danışaq. T bərabərdir. S bölünsün V-də. Bu deyir ki, sürəti 2 dəfə artarsa. Bax, bu sürəti mən 2 dəfə artırıram. Onda T necə dəyişəcək? Bir dəfə azalacaq. Bəli, 2 dəfə azalacaq. İndi yazmağa başlayıram. Bu şəkildə. 250 kilobaytı bitə çevirirəm. 213. Buna 1024 vurulsun, yəni 2 üstü bax bu ədədi. Burada elə çevirirəm. 1024 2 üstü 10 deməkdir, düzdürmü? 1024 vurulsun 100 kimi yazmaq istəyirəm bu şəkildə. 2 üstü 10 vurulsun 100 kimi yazacağım. Yəni eyni eləyir. Çünki ixtisarda aslında həmişə özünüzə rahat yol tapın ki, ixtisarda rahat olsun. İxtisar aparanda çox rahat da cavabı alınır. Çıxır 100. İndi T burada əgər 2 dəfə azalıbsa, eyni həcmli informasiya ötürmək üçün tələb olunan zaman nə qədər az olacaq? Hə? 2 dəfə 50 olur. Bəli, 50 olacaq. Beləcə 2-yə tapacaq 50. Uşaqlar, amma qədər deyir. 50-ni düzü tapırsınız. 50. Bu misalda 50 üst-üstə düşür. Amma 100-dən yenə 50-ni çıxıb 50 götürməlisiniz. Yəni bu müqayisəni burada rəqəmlər sadəcə eynidir, eyni cavab alınır. Ola bilsin ki 20 çalarsınız. 100-dən onda 23 çıxmalısınız. Nə qədər azın tapmaq. Sonunda 77 qədər az olacaq bu şəkildə. Tamam, yəni fikrimi ifadə eləyə bildim. Məsələ başa düşdünüz, yoxsa çətinlik var? Aydın. Keçirdim. Yəni testlərdə möhkəmlənəcək bu. İndi 8-i də mən eləyirəm. Daha doğrusu 9-dur. Buranda. Deyir ki, 20 kilobit sürətlə işləyən modem müəyyən məlumatı 50 saniyə göndərir. Yəni 20 kilobit saniyə ilə məlumat gedir. Nə qədər? 50 saniyə. Həmin məlumat 50 kilobit saniyə ilə nə qədərə gedər? Bölünsün saniyə. Bir dənə deyin, burada tərs asılılıqdır, düz asılılıqdır.
Bu V'dir. Bu da ki T'dir. Ters. Ters. Onda ne edeceğim? İkisini 50'ye vurup kazanayım. 20. Yəni düz tənasüb gedəcək burada. Burada 20-ni qələm niyə işləmədi? 20-ni vuracam 50-yə, bu 50-yə. Bərabər edəcəm bunu da buna. Yəni bu şəkildə gedəcək vurma. 50 vurulsun x. Buradan da 50x bərabərdir 1000-ə. X də bərabərdir 20 saniyə. Başa düşdük cavabı. Yoxsa çətinlik var. Aydın. Əslində ikinci yolda var, düsturla gedə, belə tənasübsüz. Başa düşmədinizsə onu da izah edeyim. Gəlin ikinci yoluna da baxaq. İkinci yol. Birinci V məndə nə qədərdir? 20. V məndə nə qədərdir? 50. Mən S-i tapanda S bərabərdir. V vurulsun T. Yəni 20-ni vururam 50-yə, alıram 1000-i. İkincidə isə S bərabərdir 1000 olduqda V2-im də bu V1-dir. Bu da V2 də mənə verir 50. Onda burada zamanı tapıram. Zaman da S bərabərdir. S bölünsün V. Yəni 1000-i böləcəm 50-yə, tapacam 20-ni. 20 saniyə. Bu da ikinci yol, yəni düsturla gedən yol. Və hansı sizə rahatdırsa onu eləyin. İngilizcə digər məsələlərə baxaq. Ona baxın. Uşaqlar. Demək P burada nəyə bərabərdir? 50 saniyə. Buradan başlayalım. P bərabərdir 50 saniyə. Əgər rabitə xəttinin sürətini 4 dəfə azaltsalar, sürət nədir? V. V bərabərdir, bilmirəm nə qədər, 4 dəfə bunu azaltsın. Həcmin informasiya, həcm nədir? S. S deyil 5 dəfə artırılır. S də bilməyib mənə, amma bilirəm ki, 5 dəfə artırılır. Onda x vurulsun 5 olacaq. Düzdürmü? Düsturda T bərabərdir. İnformasiya neçə saniyə ötürmək olar yazıb burada. Düsturda yazsam. S bölünsün V. V-ni 4 dəfə azaldanda. T necə dəyişəcək? Azaltma. Hə, uşaqlar. 4 dəfə artacaq. 4 dəfə artıracaq. Bəs S-i 5 dəfə artıranda? 5 dəfə artacaq. Onda 5 dəfə də artacaq. Onda T 20-yə bərabər olacaq. Yəni 20 T olacaq. Yəni 4 vurulsun 5 elədi 20. Onda burada 20-yə vurulsun bir dəqiqə uşaqlar. Baş... Əgər rəyim T dedik 20-dir. T 20-dirsə, onda nə edirəm? Cavabda. Burada mənə nə verib? 50-ni də vururam 20-yə. Yəni. Bəli. Cavabda alıram 1000 saniyə.
Daha sonra 11-ciyə siz baxın. Görək burada nə edəcəksiniz. Bu nəsə sürət sizə çətin gəldi elə bildim. Ben 600. Hı -hı. İzah edirəm. S-ni nə qədər veriblər uşaqlar? S bərabərdir 200-ə megabayt. V bərabərdir x vurulsun 2. Nə deyir burada? Əgər rabitə haqqını 2 dəfə artırsaq, t də bərabərdir. T-ni də elə 2 dəfə artırırlar. X vurulsun 4-ə. Düsturum nə idi? S bərabərdir. V vurulsun T. Aralarına üzüm yazın. Bu S hər ikisi ilə də düz mütənasibdir. Buna görə bunu 2 dəfə artıranda bu da 2 dəfə artır. 4-ü T-ni 4 dəfə artıranda bunu da 2 dəfə 4 dəfə artırırsan. Onda nə edirəm? S oldu nə? 20 S. Burada S də nə idi? 200-ü vuracağım 20-yə. O da eləyəcəm 1600. Cavab bu qədər. Aha, 12-yə baxaq. Güzel. Mhm. Mənə deyir ki, müəyyən zaman ərzində zamanı bilmirəm. T1 eləyirəm buna. T1 bərabərdir x. Və V1-im nə qədərdir? V1 bərabərdir 150 kilobit bölünsün saniyədə. Sürətlə ötürmək mümkündür. Aha, bildik buna. S birimi də bilmirəm. İşte. Daha sonra gəldik. Həmin informasiyanı 10 dəfə daha böyük informasiyanı. Aha, burada ücə nə oldu? S2 neyinə də oldu? 10x. Düzdürmü? Amma bunun sürətini də bilmirəm. 2 V2 də sual oldu. Burada indi necə olur? Hə, Zəhra, necə elədin? Orada elə bil 2 dəfə, birinci 10 dəfə böyük deyirsə, düz mütəmsil ona vuracaq. Sonra 2 dəfə çox deyirsə 2-yə bölünür, 5 dəfə artmış olur. 150-də 5-ə bölünür. Bəli. Yəni sürəti V-ni 10 dəfə artırıram və 2 dəfə azaldıram. Onda nə olur? 5 dəfə. Onda 150-ni neynirəm? 150-ni vururam 5-ə, o da eləyir 750 kilobit. Qədər sadə. Aha. İndi 13-də gəlir bizim artıq məsələləri. Artıq məsələləri elə burada izah edəcəm. Nədir? Çox sadədir. Məsələn, qızlar, mağazaya girirsiniz, deyir ki, 30% indirim. Onda siz mağazaya neçə faizin pulunu ödəmiş olursunuz? 70. Bəli, 100-dən çıxıram 30-u, yerdə qaldı 70%. 70%-dirsə, məsəl üçün 100 manatın 70%-ni tapanda elə 70 eləyir. Düzdürmü? 100-ə vurub, 100 manatı 70-ə vurub, bölürəm 100-ə. Bunlar da əksər gedir, cavab eləyir 70 manat. Yəni, sizə bu faiz məsələləri gələndə yerdə qalan prinsipi ilə 40% endirimdirsə, sən nə qədərin pulunu ödəyəsən, Leyla?
60'ın. Yəni 100-dən çıxacaqsan 40-ı, ödəyəcəksən 60%-in qiymətini. Aha. Xədicə, bəs mən 80% indirim desəm, nə qədər pul ödəyəcəm mağazaya? Aha, 20. İndi burada da eyni prinsipdir. Sıxılma. Sıxılma sözünü indirim kimi başa düşün. Yaxşımı? İndirim, sıxılma gördünüz deyin ki, hə, burada indirim var bir şey. Yəni, bununla gedək, rahat olacaq. 20% indirimdir, sıxmışlar. Və 50 megabayt həcmindədir. Onda necə olacaq? 50'ni 100'e vurup bilmiyorum. Yox. Sən yerdə qalan prinsipindən istifadə edirsən axı. 20%-ni kəsib atırsan, yerdə 80% qalmalıdır. Yəni sıxmışlar informasiyanı. Yerdə qalıb Bize 80-dir. ilkin həcmini soruşur. Hə, informasiyanın ilkin həcmini soruşur. Sən Öyle 50'ni 100'e vurup 20'ye böldük. İlk həcmini tapacaq. aha, o yolla da getmək olar. Bax, bura bax. İndi hamının başa düşəcəyi bir yolla gedək. Yəni orada izah elədiyim düz yol deyirsən, amma belə gedək. Mənim burada nədir? 20% sıxıblar. Yəni 100-dən 80-i 20-ni çıxıram, alıram 80. Deməli bu mənim 50 megabaytım 80%-imə bərabərdir. Bəs onda 100%-im nə qədər olur? Yəni tənasüblə gedəndə bu şəkildə. X də bərabərdir 80x. Çarpaz vurulanda 50-ni vururam 100-ə, bölürəm 80-ə. 80-də niyə 3 dənə 0 yazdım? Və ixtisar gedəndə alınır 125 bölünsün 2 qalır. O da eləyir 62,5 dəfə megabayt. İlkin həcm bu qədər olur. Başa düşdük? Sual var? Aha. İndi buna keçək. Burada nə deyir? Arxivləşdirilmiş faylın informasiya tutumu 3 kilobaytdır. Yəni artıq bunu arxivləşdiriblər. Aldılar 3 kilobayt. Fayl 50% sıxılmışdır. Arxivdən çıxardıqdan sonra fayl hansı informasiya tutumuna malik olar? Leyla, bunu deyirsən. Valla. Arxivləşdirilmiş fayl informasiyanın tutumu 3 kilobaytdır. Fayl 50% sıxılmışdır. Arxivdən çıxartdıqdan sonra fayl hansı informasiya tutumuna malik olur? Deməli 50% sıxılıbdırsa, 50% qalıb da. Hə, 50%-i nəyə bərabərdir? 50% 3 kilobayta 3 kilobayta. Bəs onda 100 nə qədər olacaq? x olacaq valla. Hə, burada Burada da cavab 100 vuraq 3 bölək 50. hə, O da eləyir 6. cavab 6. Elə 50% çıxanda uşaqlar həmişə bilin ki, 2 yerə bölüblər də bir ədəd. Yəni bölüblər 3 alıblar. X-i bölüblər 2-yə, alıblar 3-ü. Bu şəkildə başlayırız. Tərsinə də gedəndə belə. Belə də gedə bilərsiniz. Yəni tez o üsuldur. Daha sonra 15-i nə deyir? 25% arxivləşdirdən sonra 6 megabayt olur faylın. Xədicə, bunu sən de. Onda Zəhra sən de. Xədicədən səs gəlmir. 24. 15-ci. 24 niyə? Altına 100'e vurup 25'e böldük. 25'e niyə bax? Biri çaşdım deyildi. Sıxılmış Ha arxivləşdirilmiş. arkadaşlar. Orada 75 qalıb. Bax həmişə ona görə deyirəm ki. 24'ten de al. Hə. Ya həmişə burada bu üsulla get. Rahat üsulla. Yəni 100-dən çıx 25-i, al 75-i. Əgər mənim 75%-im
Hədd sıxıldıqdan sonra 6 megabaytdırsa, 100-üm nə qədərdir? X. Bu yolla gedəndə yəni çox rahat olur. Sadə cavab çıxır. X də bərabərdir. 100-ü vururam 6-ya, bölürəm 75-ə. O da ixtisar gedir 25-ə, aşağıda 3, o da eləyir 8 megabayt. Bu şəkildə. Cavab 8-dir. Yəni 75-ə burada 4 qalır. Burada 3 qalır. Bu 3 ilə də bu gedir. Burada 2, 2 vur 4, 8 edir. Sual var. Keçək bunu eləyək. 17-ci. 16.